Prezident İlham Əliyev sosial müavinətlərin prezident təqaüdlərinin və fəxri adlara görə təqaüdlərin məbləğlərinin artırılması, bununla əlaqədar bəzi fərmanlarında və sərəncamında dəyişiklik olunması haqqında fərman imzalayıb. Moderator qız məlumat verir ki, fərmana əsasən yolun birdən sosial müavinətlərin məbləğləri aşağıdakı kimi müəyyən olunub. Orqanizmin funksiyalarının 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş şəxslərə 300 manat, orqanizmin funksiyalarının 61-80% pozulmasına görə əlilliyi müəyyən edilmiş şəxslərə 250 manat, orqanizmin funksiyalarının 31-60% pozulmasına görə əlilliyi müəyyən olunmuş şəxslərə 80 manat, ailə başçısını itirməyə görə 140 manat, müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının uşaqlarına 140 manat, valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların qəyyumlarına, himayəçilərinə 140 manat, 1 yaşınadək uşağı olan aztəminatlı ailələrə hər uşaq üçün 140 manat, 5-dən çox uşağı olan qadınlara hər uşaq üçün 140 manat, övladlığa götürülən uşağa 18 yaşınadək əlilliyi müəyyən edilmiş uşaqlar istisna olmaqla görə 240 manat. Himayədar ailəyə verilmiş 18 yaşınadək əlilliyi müəyyən edilmiş uşağın tərbiyə edilməsinə görə 0-6 yaş arası uşağa görə 0-0 manat, 7-13 yaş arası uşağa görə 6-0-0 manat, 14-18 yaş arası uşağa görə 6-0 manat, uşağın anadan olması görə 600 manat, dəfn üçün 600 manat. Bundan başqa, yolun birdən prezident təqaüdlərinin aylıq məbləğləri aşağıdakı kimi müəyyən edilib. Vətən müharibəsi qəhrəmanı adı verilmiş şəxslərə 2-2 manat, Azərbaycanın milli qəhrəmanı adı verilmiş hər bir şəxs üçün 2-0 manat, şəhid ailəsi üçün 700 manat, bir Myanvar şəhidinin ailəsi üçün 700 manat, Əfqanistanda Sovet qoşunlarının tərkibində beynəlmiləl borcunu yerinə yetirərkən həlak olan, itkin düşmüş və məhkəmə qaydasında ölmüş elan edilən hərbi qulluqçuların ailələrinə 700 manat, müharibə və ya 1990-cı ilin 20 yanvar hadisələri ilə əlaqədar əlilliyi olan şəxslərə orqanizmin funksiyalarının 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş şəxslərə 600 manat, orqanizmin funksiyalarının 61-80% pozulmasına görə əlilliyi müəyyən edilmiş şəxslərə 500 manat, orqanizmin funksiyalarının 31-60% pozulmasına görə əlilliyi müəyyən edilmiş şəxslərə 400 manat, orqanizmin funksiyalarının 81-100% pozulmasına görə və ya 18 yaşınadək əlilliyi müəyyən olunmuş şəxslərə qulluq edən şəxslərə 120 manat. Ümumi səbəblərdən orqanizmin funksiyalarının 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş şəxslərə gözdən əlilliyi olan şəxslər istisna olmaqla 250 manat. Ümumi səbəblərdən orqanizmin funksiyalarının 81-100% pozulmasına görə gözdən əlilliyi müəyyən edilmiş şəxslərə 350 manat. Yeni vaxtda yolun birdən prezidentin fərdi təqaüdünün məbləği 1700 manat, fəxri adlara görə aylıq təqaüdün məbləği xalq yazıcısı, xalq şairi, xalq artisti və xalq rəssamı üçün 300 manat, əməkdar elm xadimi, əməkdar incəsənət xadimi, əməkdar artist, əməkdar rəssam, əməkdar mədəniyyət işçisi, əməkdar müəllim, əməkdar həkim, əməkdar memar, əməkdar bədən tərbiyəsi və idman xadimi, əməkdar dövlət qulluqçusu, əməkdar jurnalist, əməkdar mühəndis, əməkdar hüquqşünas, əməkdar kənd təsərrüfatı işçisi, əməkdar pilot, əməkdar tibb işçisi üçün 200 manat müəyyən olunub.